Salam, mən bugün sizə canlı orqanizmin məskunlaşması və yayılması mövzusunu danışacağam. Bitkilərin yayılması. Təbiətdəki çiçəkli bitkilər meyvə və toxumlar yayıla bilir. Bu bitkilər, toxumlar müxtəlif yollarla yayılır. Bunlardan biri də bitkilərin özləri yayılması və müxtəlif amillərlə yayılmasıdır. Bitkilərin özləri yayılmasına biz alaq bitkisi olan itxiyarını nümunə göstərə bilərik. İtxiyarı yetişmiş meyvəsindəki toxumları silkil ilə birlikdə kənara atır. Sarı akasiya, lobya, xaşxaşda isə meyvə yanlığı quruyur, çatlayır və açılaraq toxumlar ətrafa səpələnir. Toxumların müxtəlif amillərlə yayılması. Buna biz amillin bitkisini misal göstərə bilərik. Amillin bitkisi küləyin, suyun, heyvanın və insanın vasitəsilə yayıla bilir. Küləklə yayılmanı təmin etmək üçün bəzi bitkilərdə müxtəlif uyğunlaşmalar olmalıdır. Məsələn, tükçüklər, uçağanlar və ya qanadçıqlar meydana gəlmişdir. Məsələn, qovaqda toxumlar tükçüklə, zəncirotunda isə uçağanla yayılır. Ağcaqayın çökə və göyürüşdə isə hava ilə yayılır. Qarağat, moruq və böyürtkəndə heyvanlar cəlb edən əlvan rəngli at pırtağı dəvə dabanında isə bitkilərində isə tükə ilişmək üçün qarmaqçıqlara malik meyvələr olur. Sağ olun.